Hindistan'da qadağan olunmasına baxmayaraq, bəzi bölgələrdə keçirilən xoruz döyüşlərində bir nəfər ölüb. Son dəqiqə komun xəbərinə görə Andhra Pradesh əyalətinin kəndlərində təşkil olunan döyüşdə rəqibinə daha çox xəsarət yetirilməsi üçün bir xoruzun ayağına iti ülgüz bağlanıb. Xoruz isə rəqibi əvəzinə döyüşə tamaşa edənlərə hücum edib. Bu zaman 55 yaşlı kişi qarnından xəsarət alıb və hadisə yerindəcə vəfat edib. Polis həmin şəxsin ölümü ilə bağlı döyüşdə iştirak edən bir neçə nəfəri saxlayıb. Araşdırma aparılır.